Rusiya Ukraynadakı diplomatik missiyanın əməkdaşlarının ailələrinin ölkəni tərk etməsi ilə bağlı iddialar yayılıb. Yeni Avaz Komitası istinadən xəbər verir ki, bu barədə The New York Times qəzeti yazıb. Rusiya Xarici İşlər Nazirliyi isə məlumatı yalanlayıb. Rusiyanın Ukraynadakı səfirliyi normal rejimdə işləyir. Rusiyanın Ukraynadakı səfirliyi The New York Times'ın iddialarını şərh etməkdən imtina edib. Biz həmişəki kimi işləyirik və The New York Times mənbələrindən alınan məlumatları şərh etmirik. Bildirilir ki, Rusiyanın Ukraynadakı bütün konsulluq nümayəndəlikləri də müntəzəm işləyir. Qeyd edək ki, bundan əvvəl The New York Times Ukraynadakı səfirlikdən Rusiyalı diplomatların təxliyəsinə başlanıldığını yazıb.